Bir də plagiat olan elmi işlər var. Mahnılardan keçirik elmə, amma elmin biraz da plagiat formasına, kimlərinsə əziyyətini köçürüb öz işi kimi, biraz da orasını burasını dəyişdirib təqdim edirlər, amma yoxlama komissiyası var. Onlar yoxlayırlar xüsusi proqramlar vasitəsilə və məlum olur ki, bu işin neçə faizi köçürmədir, neçə faizi plagiatdır, neçə faizi həqiqidir. Bəli. Və dəfələrlə də olur ki, insanların o elmi iş altında təqdim etdiyi saxta materiallar geri qaytarılır. İndi bütün elmi işləri əzbərləmək olmaz, amma belə bir proqramın olması mütləq o plagiatlığı müəyyən edən, faiz etibarilə müəyyən edən proqram var. Baxaq süjetimizə, sonra müzakirəmizi davam etdirək. Plagiarizm elmi işlər dünyasında son dövrlərdə aktual olan bir problemdir. Bu kifayət qədər ciddi problemdir. Plagiarizm nədir? Başqasına aid olan bir əsərin özü tərəfindən yazıldığını iddia edib təqdim etmək. Bəzən istifadə etmədiyi mənbələrdən istifadə etmiş kimi göstərmək, tamamen köçürmə, müəyyən bir hissə köçürmə, ideyanın köçürməsi, parafraz edərək və müxtəlif dillərə çevirərək köçürmək kimi hallar ortaya çıxır. Müəssisələrimizin də üzərinə böyük bir vəzifə düşür ki, bu kimi məsələlərə çox barışmaz bir mövqe nümayiş etdirilməlidir. Misal üçün, elmi işlərdə bu yoxlanılır. Məqalələrdə bəzən plagiatlığa çox geniş yer verilir. Təhsil eksperti İlçin Süleymanovun sözlərinə görə elmi işləri yazarkən plagiatdan qorunmaq üçün bir neçə məsələni nəzərə almaq vacibdir. Müəyyən əsərlərdən istifadə edilə bilər, müəyyən baxışlardan, elm adamlarının təcrübələrindən. Sadəcə bunu o məqalənin içərisində istinad edilməlidir, ədəbiyyat siyasında göstərilməlidir. Bu zaman plagiat sayılmır. Gələcəkdə plagiat elmi iş yazanların aqibəti heç də yaxşı olmur. Bu məsələ ictimailəşdiyi zaman elmi adlardan, elmi vəzifələrdən məhrum olunur və qeyd etdiyim kimi xüsusilə elmi texniki tərəqqi sonrası bunun aşkarlanması çox rahatdır. Müxtəlif proqramlar var. Bizim araşdırmacılarımız, alimlərimiz arasında da biz belə hallara rast gəlirik. Yəni son məqamda bu aşkarlanır, əksər hallarda geri qaytarılır, yenidən işlənilir və bəzən də son vaxtlar Ali Attestasiya Komissiyası ümumiyyətlə imtina edir. Və hesab edirəm ki, imtina da hazır ki, mərhələdə düzgün qərardır. Plagiarizm elmi işlərin dəyərinin azalmasına səbəb olur və elmi cəmiyyətdə güvənin itirilməsinə gətirib çıxarır. Universitetlərdə də plagiatla mübarizə üçün tədbirlər görülür. Əsas istiqamət tələbələr, müəllimlər, ümumiyyətlə doktorantlar arasında təbliğat, təşviqat işlərinin aparılmasıdır. Rektorun müvafiq qərarı ilə antiplagiat komissiyası yaradılıb. Təbliğat təşviqat işlərindən başqa mübarizə üçün Bakı Dövlət Universitetində müxtəlif proqram sistemlərindən, proqramlardan istifadə olunur. Prorektorun sözlərinə görə plagiat proqramları oxşarlığın olub-olmamasını yoxlayır. Məzmun plagiatlığına gəldikdə isə bizim əsas məqsədimiz həmçinin məzmun plagiarizmində olmamasıdır. Dissertasiya işinə verilən rəylər onun məzmun plagiatlığının olub-olmamağını yoxlayır. Qeyd edək ki, son dövrlərdə yazılan elmi işlərdə süni intellektdən istifadə hallarına da rast gəlinir. Ekspertlər bu halların da qarşısının yaxın zamanda alınacağını bildirir.